Özbekistanın qədim Xivə şəhərində məşhur iki ankala kompleksinin köhnə Ark meydanında beynəlxalq Ləzgi rəqs festivalının təntənəli açılış mərasimi keçirilib. Tədbirə dünyanın 30 ölkəsindən gələn 200-ə yaxın rəqqas, musiqiçi və musiqi nəzəriyyəçisi qoşulub. Festivalda Azərbaycanı Fikrət Əmirov adına dövlət mahnı və rəqs ansamblı təmsil edir. Aprelin 30-una dək keçiriləcək tədbirin proqramı zəngindir. Festival çərçivəsində rəqs sənətinə həsr olunan sərgilər, milli geyimlərin, xalq tətbiqi sənət nümunələrinin nümayişi kitab yarmarkasında təşkil olunacaq. Bundan başqa dünya rəqs sənətinin inkişafında Özbək milli rəqslərinin rolu adlı beynəlxalq konfrans da keçiriləcək. Maraqla qarşılanan festivalın ildə 2 dəfə təşkil olunması qərarı alınıb. Xarəzm rəqsi olan Ləzgi Özbəkistanın koreografiya tarixində mühüm rol oynayır. 2019-cu ildə UNESCO Ləzgi Xarəzm rəqsini qeyri-maddi irs siyahısına daxil edib. Bu barədə qərar qurumun Hökumətlərarası Komitəsinin Kolumbiyanın paytaxtı Bogotada keçirilən 14-cü sessiyasında qəbul edib. Bundan əvvəl isə Özbəkistanın Şaşmaqom muğamı, musiqisiz ifa edilən Katta Aşula mahnısı, aksiya oyunu, plov ənənələri bu siyahıya daxil edilib. Sevinç Hidayət, Röyə Bənənyarlı, Mədəniyyət Xəbərləri.